Salam, mən coğrafiya müəllimi Arzu Əhmədova. Yeni dərsimizə başlamazdan öncə gəlin sizinlə qısa bir videonu izləyək. Taylandda suda bazarlar çox məşhurdur. Onlardan biri Taylandın Bangkok şəhərindən təxminən 100 km aralda Damniyon Saduak rayonunda yerləşən Üzən Bazardır. Ən məşhur Üzən Bazar olaraq dünyada tanınır və həm yerli, həm də xarici turistləri cəlb edir. Burada çoxsaylı dar kanalların birləşməsindən yaranmış labirint boyu qayıqlar və dükanlar yerləşir. Həsir şilyapa və milli paltar geyinmiş qadın tacirlər birbaşa fermalardan gətirilmiş malları və yerli sənətkarlıq məhsullarını satırlar. Parlaq meyvə, tərəvəz və yeməklərlə dolu qayıqlar çox cəlb edici görünür. Buradakı məhsulların qiyməti xeyli ucuzdur. New York Fond Birjası Wall Street-də yerləşən Amerika birjasıdır. 2017-ci ildən etibarən siyahıya alınmış şirkətlərin bazar kapitalizasiya dəyəri 21,3 trilyon ABŞ dolları səviyyəsində olmaqla dünyanın ən böyük birjasıdır. Orta gündəlik ticarət dəyəri təqribən 169 milyard ABŞ dollarıdır. Fond birjası və ya qiymətli kağızlar birjası səhmdar brokerlər və treyderlərin qiymətli kağızlar, istiqrazlar, səhmlər, digər maliyyə vasitələrini almağı və satmağı bacaran bir mübadilə birjasıdır. Fond birjalarının funksiyası əsasən alıcı və satıcılar arasında fasiləsiz auksion formasında alqı-satqı kimi əməliyyatları birja daxilində reallaşdırmaqdır. Videoda iki fərqli məkanda insanların alqı-satqı fəaliyyətini izlədik. Bəs bu bazarlar bir-birindən hansı xüsusiyyətlərinə görə fərqlənir? Bu suala bir çox cavab tapmaq mümkündür. Məsələn, məkan, alış-veriş obyekti, alış-veriş prosesində iştirak edən tərəflər, əmtəələrin qiyməti, gəlirin miqdarına və prosesin gedişatına görə fərqləndiyini qeyd etmək olar. Gəlin bazar və onun əhəmiyyəti, formaları, bazar münasibətlərinin necə tənzimlənməsini araşdıraq. Bazar cəmiyyətin inkişafı prosesində sonradan yaranan iqtisadi əlaqə formasıdır. Bazar 6-7 min il bundan əvvəl meydana gəlmişdir. Bazarların yaranması bir sıra tarixi şərtlərlə bağlı olmuşdur. Əkinçiliyin heyvandarlıqdan ayrılması, sənətkarlığın müstəqil sahə kimi yaranması, ticarətin meydana gəlməsi və s. Məhsulun tələbatdan artıq istehsal edilməsi, çatışmayan məhsullara yaranan ehtiyac və nəqliyyatın inkişafı bazarların yaranmasına səbəb olmuşdur. Tarixən iqtisadiyyatın və ya təsərrüfatın 3 əsas forması mövcud olmuşdur. Natural təsərrüfat, əmtəə təsərrüfatı və bazar iqtisadiyyatı. Bu formaların hər biri digərindən bir çox xüsusiyyətinə görə fərqlənir. Məsələn, natural təsərrüfat formasında insanlar yalnız öz tələbatlarını ödəmək məqsədi ilə məhsul istehsal edirdilər. Əmtəə təsərrüfatı formasında isə istehsal olunan məhsul satış məqsədi daşıyır. Bunun üçün insanlar öz tələbatlarından artıq məhsul istehsal etməyə başladılar. Tələbatdan artıq olan məhsul isə tərəflər arasında mübadilə edilir. Bazar iqtisadiyyatı isə tələb və təkliflər əsasında yaranan iqtisadi münasibətlərdir. Tələb istehlakçının müəyyən bir qiymətə ala biləcəyi, təklif isə istehsalçının təqdim etdiyi məhsul və ya xidmət növüdür. Tələb və təklif bazarın vəziyyətini əks etdirir. Məhsulun qiymətinə təsir edən amillərdən biri bazardakı təklifin miqdarıdır. Təklifin miqdarı artdıqca məhsulun qiyməti aşağı düşür. Əksinə, bazarda məhsul çatışmadıqda, lakin ona tələb yüksək olduqda həmin məhsulun qiyməti yuxarı qalxır. Tələb və təklif azad və sağlam rəqabət yaratmaqla iqtisadiyyatın inkişafına təkan verir. Bəs bazar iqtisadiyyatı mühitində rəqabət nədir? Rəqabət eyni növ məhsul istehsal edən və ya eyni xidmət sahələri ilə məşğul olan müxtəlif müəssisələr arasında gedən mübarizədir. Rəqabətin məqsədi mövcud bazarda üstünlüyə malik olmaqdır. Maddi istehsal sahələrində nə qədər keyfiyyətli və ucuz məhsul istehsal edilərsə, yaxud qeyri-istehsal sahələrində keyfiyyətli xidmət göstərilərsə, onlar bazarda rəqabətə davamlı olur. Məhsulun rəqabətə davamlılığını artırmaq üçün müxtəlif tədbirlər görülür. Yeni dizayn, cəlb edici qablaşdırma, müştəriyə pulsuz çatdırılma, malın üzərində hədiyyə, lotereya oyunu və s. Rəqabət bazar mexanizmində hərəkət verici mühərrik rolunu oynayır. Belə ki, hər bir sahibkarın məqsədi maksimum mənfəət əldə etməkdir. Buna görə o, təsərrüfatın fəaliyyətinin miqyasını genişləndirir. Bu zaman hər bir sahibkar daha əlverişli istehsal şəraitinə malik olmağa, əmtəələrini satmağa, istehsalını genişləndirməyə çalışır. Bu zaman sahibkarların münasibətləri bəsləşmə, rəqabət forması alır.
Əgər təklif tələbdən çoxdursa, bu zaman həmin əmtəənin satıcıları arasında rəqabət başlayır. Öz əmtəələrini satmaq üçün hər bir satıcı qiyməti aşağı salmaqla müştərini özünə cəlb etməyə çalışır. Tələb təklifdən çox olduqda isə rəqabət alıcılar arasında baş verir. İmkanlı alıcı daha yüksək qiymət təklif edir. Defisit olan həmin əmtəyə tələb artdığına görə onun istehsalı genişləndirilir. Bazar mexanizmi bu qayda ilə fasiləsiz fəaliyyət göstərir. Bazar sisteminə malik olan bütün ölkələrdə, xüsusilə keçid dövrünü yaşayan ölkələrdə, rəqabətin ədalətli aparılması iqtisadi inkişafda əhəmiyyətli rola malikdir. Bu ölkələrdə təsərrüfat subyektləri arasında rəqabət aparmaq ənənəsinin olmaması haqsız rəqabətə gətirib çıxarır ki, bu da nəticədə əsas etibarı ilə istehsalın inkişafını stimullaşdırmaq əvəzinə ona mani olan bir amil kimi çıxış edir. Bazar sisteminə malik olan ölkələrdə ədalətsizliyə yol verməmək üçün haqsız rəqabət haqqında qanun qəbul edilir. Haqsız rəqabət dedikdə, bazar subyektlərinin ədalətsiz üsullarla üstünlük əldə etməyə yönəldilmiş, bununla da digər bazar subyektlərinə, rəqiblərinə, yaxud onların işgüzarlıq nüfuzuna zərər vura bilən fəaliyyəti nəzərdə tutulur. Rəqibin təsərrüfatının təqlidi, istehlakçıların çaşdırılması, rəqibin təsərrüfat fəaliyyətinin gözdən salınması, haqsız işgüzarlıq davranışı, rəqibin təsərrüfat fəaliyyətinə müdaxilə, haqsız sahibkarlıq fəaliyyəti kimi fəaliyyətləri haqsız rəqabətə misal göstərmək olar. Bazar iqtisadiyyatının ən vacib komponentlərindən biri sahibkarlıq fəaliyyətidir. Sahibkar gəlir əldə etmək üçün öz biznesini istehsal yaxud xidmət müəssisəsi yaradan şəxsdir. Xidmət və ya məhsulun satışı müəssisənin gəlirlərinin artmasına səbəb olur. Gəlirlər artdıqca müəssisənin dövlətə ödədiyi verginin, yəni dövlət büdcəsinə köçürülən icbari ödənişlərin miqdarı artır. Bu isə səhiyyə, təhsil, hərbi, iqtisadi və digər proqramların həyata keçirilməsinə şərait yaradır. Beləliklə, bugünkü dərsimiz başa çatdı. Növbəti dərsimizdə görüşənədək.